Fars ideologiyası, Fars ideologiyası. Bax, Şah İsmayıl'a Fars ideologiyası deyən qoşulsun bizim canlı yayıma. Görək, onlar Fars ideologiyası deyəndə nə deyirlər? Bir daha deyirəm, əgər 16-cı əsrdə Şah İsmayıl Fars ideologiyasına qulluq eləsəydi, gərək Şah İsmayıl Farsların məzhəbləri olan, məsələn, İmam Buxarinin məzhəbin, İmam Müslümin məzhəbin, İmam Əbu Davudun məzhəbin, İmam Tirmizinin məzhəbin, İmam Qəzalinin məzhəbin, İmam Əbu Hənifənin məzhəbin devlət məzhəbi eləyəydi. Gərək Şah İsmayıl Farsa qulluq eləsəydi, həqiqətən, Fars ideologiyasına qulluq eləsəydi, gərək onda Şah İsmayıl adın çəkdiyim İmam Buxari, Müslüm, Tirmizi, Sicistani, Nişapuri, Əbu David, Qəzali, Əbu Hənifə kimi Farsların dinin məzhəbin devlət məzhəbi eləyəydi. Başa düşürsünüz? Əgər Farslara qulluq eləsəydi. Nizamül Mülkün məzhəbin gərək devlət məzhəbi eləyəydi.